Efes Hetler. Sıra 1084. Sıra 1084 sayılı 84 sayılı sen aşağı sesinde mağazadayım. Burada CZ aləmindən məhsullar var. Yəni mənim neçə idi bu çəniklər? 35 min. Hamısı bunlar 35 manatı. Bəs bu Bəs bu Yanındakı kırmızılar. 18 manat. Ha, 40 manat, 18 manat. Bəs bunlar yukarıdakılar. 18 manat amca. Demirler 16 manat. Bu bəs kıradakı. Bəs bu çəniklər? 5 manat. 5 manat bu çəniklər. Bu çəniklər də 5 manat. Yukarıdaki çanıklar mənim? 6 manat. 6 manat da bu çanıklar. Səsin o kadar zayıf çıxır, deyirəm mən də deyim. Bu da 15 manatla. Böyle bir ləyən var, 15 manatla yazdı 15 manat. Yani böyle 9 manat. Bu 12 manat. 5 manat, 6 manat. 5 manat, 5 manat. Bu 5 manatdır. 6 manatdır. Neçə manatdır? 7 manatdır. Bunlar neçə yerdir endirim? Endirimdə onlar hamısı 3 manatdan 6 manatdandır. Nə deyə bu? Bu nədir ki? Hə, uşaq ayaqqabı. Hamısını göstərim 3 manatdan 6 manatdır. Özəb gözəl görmüş bu. Bu 30 manatdır. Bu çanik mən? 10 manat çanik. Bir gün geldim buraya. 9 manat da bu. Allah sen beni öldürmesin. Allah sen beni öldürmesin. Bunlar kim? 5 manat. 5 manat. Bunun şerhine 10 şerhine. Evet. Bu ne için? Bu da 5 manat. 5 manat. Bes bunlar? Bunlar ne için? 15 manat. 15 manat bu? 4 manat. 4 manat. 3 manat. Bu ne için? Geldim. Kendi geçti. Bu çanıklar olan? 25, 25, 18, 25. 25. Bes gözler? 8 manat. 45 manat. 45 manat. Bes bu? 12 manattan. 2 manattan bir yansı. 12 manattan. 12 manattan. 12 manattan. 12 manattan. Bes benim bunlar. 12 manat. Bəs yanındakılar, o yanındakı 12. 15 manat. 15 manat. Bəs yanındakı? Hamısı bir 15 manat. Yanısı bir yerdə 15 manat. Hamısı bir yerdə 15 manat. 2 manat. Bu da 15 manat. Bunlar neçə yerdir? 7 manat. 7 manat. 17 manat. 25 manat. 25 manat. 45 manat. Bu da çəkdiklərimin karıbqalarıdır. Bir dənə son 15 manat. Bir dənə son 15 manat. Bunlar da bu formada qalıqda olmasa yığılıb burada hazır. Burada bunu. Sıra 10.